Bugün bir grup Azərbaycanlı alim, ölkəmizin də üzv olduğu Beynəlxalq Rabitə Akademiyasının 25 illiyinə həsr olunmuş, yubiley medalı və diplomla təltif olunub. Mükafatlandırma mərasimində çıxış edən BMT-nin nəzdində Beynəlxalq Rabitə Akademiyasının Azərbaycan bölməsinin rəhbəri Siruz Abbas Bəyli laureatları təbrik edib və onlara gələcək fəaliyyətlərində uğurlar arzulayıb. Daha sonra medal və diplomlar öz sahiblərinə təqdim edilib. Yubiley medalının Azərbaycanda təqdim edilməsi əlamətdar bir hadisədir. Azərbaycan alimlərinə verilən dəyərin qiymətidir həqiqətən. Biz təşəkkür edirik Beynəlxalq Telekommunikasiya İttifaqına və təşkilatçılarına, Siruz müəllimə. Bugünkü tədbir üçün özəlliklə Siruz müəllim Abbas Bəyə təşəkkür bildirmək istəyirəm. İctimai İş çox vacib işlərdən biridir və bizim Beynəlxalq Rabitə Akademiyasının növbəti yaddaşda qalan təbriklərində bu günləri gördük, hiss etdik. Onun üçün də uğurlar arzu edirəm və akademiyanın fəaliyyətində. Təltif edilənlər arasında gənc akademik Pərvin Şərifov da var. Medal və diploma layiq görüldüm. Burada həqiqətən də gördüyümüz kimi professorlar, akademikləri təltif olunanda bir gənc olaraq bunu görürəm və böyük bir motivasiya verir indiki həyatımda. Və dəyəri olan və diqqəti olan bizim üstümüzə və biz gənclərə könüllü olaraq yardım edən və diqqət göstərən hər bir böyüklərə dərin təşəkkürümü bildirirəm. Proqramımız çox böyükdür. Bildiyiniz kimi, cənab prezident tərəfindən Qarabağ zonasında ağıllı şəhərlər, ağıllı kəndlər, Smart City, Smart Village, deməli, bunları da bizim akademiklər bu sahədə işlər görmək istəyirlər və biz müraciət eləmişik cənab nazirimizə ki, əgər lazım olsa, bizim ehtiyac olsa, biz həmən o city, smart city və smart village proqramlarında iştirak etməyə hazırıq. Mən bugünləri təqdim olunmuş akademiklər, medal təqdim etdiyim haqqındayım, hamısını təbrik edirəm, onlara uğurlar arzulayıram. Siruz Abbas Bəyli bildirdi ki, ölkə başçısının 2013-cü ili İKT ili elan etməsi ilə Respublikamızda rabitə sahəsində bir çox işlər görülüb, əhəmiyyətli irəliləyişlərə nail olunub. Qeyd edək ki, Birləşmiş Millətlər Təşkilatının nəzdindəki Beynəlxalq Rabitə Akademiyasının dünyada mindən çox üzvü var. Azərbaycanı həmin akademiyada 30 akademik təmsil edir. Beynəlxalq Rabitə Akademiyasının Azərbaycan filialı 2013-cü ildə fəaliyyətə başlayıb.